Ters buzağda hoş gördük aziz tamaşaçılar. Britanya'nın Guardian gazeti bu ilin mayında yazırdı ki, dünyada beynəlxalq donorların maliyyələşdirdiyi cib qeyri-hökumət təşkilatları var. Həmin qeyri-hökumət təşkilatları bir qovluğa sığan sənədlər üzərində mövcuddur. Bu cür təşkilatların yaxşı tərtib edilmiş qrant ərizələri də olur ki, xarici donorlardan pul alsınlar və alırlar da. Alınan pullar isə iddia edildiyi kimi İctimai maraqlar üçün xərclənmir, cib təşkilatının sahibinin cibinə gedir. Qəzetin yazdığına inanmamaq üçün əlimizdə səbəb yoxdur. Çünki uzun illərdir QHT sektorunda çalışan birisi olaraq anlayıram ki, bu cür hallar yetərincədir. İşin ən maraqlı tərəfi isə odur ki, bu cür təşkilatların belə əməllərindən donorların da xəbəri olur. Amma nə sirdirsə, buna reaksiya belə vermirlər. Olmaya pulların silinməsində ortaq hərəkət edirlər. Deyəsən elədir ki, var. Bunu ABŞ Kongresinin keçmiş üzvü, iki dəfə ölkə prezidentliyinə namizəd olmuş Ron Paul da təsdiq edir. O, bir neçə il öncə yazdığı Milli Demokratiya Fondu, Amerikaya düşmən qazanmaq üçün xərclənən pullar adlı məqaləsində bundan hətta əndişə duyduğunu da dilə gətirir. Adına uyğun olmayan Milli Demokratiya Fondu ABŞ vergi ödəyicilərinin pullarını insafsızca xaricdə uyğun bildiyi siyasətçilərə və siyasi partiyalara xərcləməkdən başqa bir iş görmür. MDF-nin xaricdəki törəmələri olan Milli Demokratiya İnstitutu və Beynəlxalq Respublikaçılar İnstitutu vasitəsilə gerçəkləşdirdiyi işlər Birləşmiş Ştatların daxilində açıq şəkildə qanunsuz sayıla bilərdi. MDF xarici ölkələrdə bu və ya başqa partiyanın xeyrinə seçkilərin taleyini həll etmək üçün pul xərcləyir. Ron Paul daha sonra yazır. Təsəvvür edin ki, hansısa ölkədə, hansısa siyasətçi və ya siyasi partiyanın hakimiyyətə gətirilməsi üçün pul xərclənməsi demokratiyanın təntənəsi kimi təqdim edilir. Məsələn, Çin, Birləşmiş Ştatlarda hansısa şəxsi və ya partiyanı iqtidara gətirmək üçün maliyyə ayırarsa Amerikalılar nə düşünərdi? Bunu da demokratiyanın inkişafı kimi görmək olardımı? Suallar məntiqlidir və bu məsələdə ABŞ-ın bu məşhur siyasət adamı ilə razılaşmamaq mümkün deyil. Doğrudan da necə olur ki, bir ABŞ-a bağlı təşkilat öz ölkəsində qanunsuz sayıla biləcək bir əməli başqa ölkələrdə heç çəkinmədən həyata keçirə bilir? Ron Paul'un bu və buna bənzər təşkilatlardan şübhələnməsi təsadüfi deyil. Çünki son illər ərzində görürük ki, vətəndaş cəmiyyətinə dəstək verdiyini iddia edən beynəlxalq donor təşkilatların büdcəsi getdikcə artır və artdıqca da şəffaflıq azalır. Hələ 2010-cu ilin məlumatlarına görə, humanitar fəaliyyətlə məşğul olduğunu iddia edən donor təşkilatların ümumi büdcəsi 17 milyard dolları aşırdı. World Vision International adlı bir ABŞ QHT-sinin büdcəsi isə hazırda 3 milyard dollara çatır. Təsəvvür edin, adi bir QHT-nin büdcəsi Ermənistanın dövlət büdcəsinə bərabərdir. Güya bu pullar müxtəlif ölkələrdəki müxtəlif QHT-lər vasitəsilə humanitar məqsədlərə xərclənir. Hər halda elə iddia edilir. Bu cür böyük məbləğdə maliyyə ilə işləyən təşkilatlarla bağlı korrupsiya halları da getdikcə artmaqdadır. Hələ 2011-ci ildə Humanitar Praktika Şəbəkəsi adlı təşkilat öz nəşrində qeyd edirdi ki, ehtiyac içində olan insanlara yardım üçün qanunsuz şəkildə sərhədləri keçməyə məcbur qalmaları bu qurumların adının korrupsiyada hallanmasına yol açır. Şəbəkə maraqlı bir misal da çəkir. 1980-ci illərdə Əfqanistan müharibəsi zamanı Kabildəki SSRİ tərəfdarı olan hakimiyyət humanitar yardım fəallarını öz ölkəsində görmək istəmirdi. Özəlliklə də dirənişçi qrupların fəal olduğu ərazilərdə. Bunu nəzərə alaraq humanitar QHT-lərin Pakistan-Əfqanistan sərhədini qanunsuz keçməkdən başqa çarəsi qalmırdı. Bu QHT təmsilçiləri Sovet və Əfqanistan əsgərləri tərəfindən tutulduqda, onların təşkilatları iddia edirdilər ki, belə əməllərin qanunsuzluğu heç də onların haqlılığına kölgə salmır. Məntiqə fikir verdinizmi?
adını humanitar qoyduqları bir fəaliyyət üçün qanunları pozduqlarını etiraf edirlər. Üstəlik iddia edirlər ki, bu qanun pozuntusu onların əməllərinə kölgə salmırmış. Bəs qanunun aliliyi, bəs şəffaflıq, bəs hesabatlılıq bunları ara yazar. Necə olur ki, başqa ölkələrdə öz nəzarətlərindən kənarda olan fəaliyyətlərlə bağlı bu cür qeydiyyatlar az qala hər gün hay-küy salır. Amma özlərinə gələndə qanunu pozur, hələ buna bir haq da qazandırırlar. Burada da ikili standart var demək. Sonda onu da qeyd edək ki, Milli Demokratiya Fondu, Milli Demokratiya İnstitutu və Beynəlxalq Respublikaçılar İnstitutu kimi ABŞ qeydiyyatlarının maliyyəsi hesabına dırnaqarası demokratiya əldə edən ölkələrdən sonuncusu hələ ki Ukraynadır. Torpaq əldən gedib, dövlətin avtoriteti ayaqlar altına atılıb, vətəndaş müharibəsi günü gündən daha da qızışır. Bu gedişlə ABŞ və tərəfdarlarından ibarət qərb cinahının humanitar adlandırdığı dəstəklərin daha hansı ölkələri belə azad edəcəyini düşünmək istəməzdik. Amma buna qədər İraq, Suriya, Liviya, Misir və bu kimi örnəklərin də olduğunu unutmamalıyıq. Gecəniz xeyrə qalsın.